Salam dostlar, necəsiz? İnşallah yaxşısız. Biz de şükür, yaxşıyıq. Yani biraz palyatkada çıkmağa çalışmışam karşınıza. Ama ne kadar palyatka aldısa. Böyle. Saat 9'dur, böyle ne tez açmışam. Ben dünən həm də neçən dəfədir, qaynımın arvadı həmişə görsənəndə videolarda hamı soruşur ki, Rusdur. Ya, yox, Rus deyil. Azərbaycanlıdır. Natasha çağırsam gelmeyecek. Ama Teranya dedim gelecek bakacak. Teranya. Gördünüz mü? Geldi. Natasha dedim gelmedi. Ama sen Rus olacaktır. Değilim Natasha desem gelmeyecek ama Teranya dedim gelecek. Hamiye salamlar. Gördünüz. Salamımız da, salamın da yolladı gördünüz. Privet demedi, zdravstvuyte demedi. Azərbaycanlı. Xalanın yanı darıxmışsınız gördüm yorumlarda. Görək hala gəlsin onu göstərərəm. Ha yazmır? Yox, çıxmalı. No, çevir. Hər dəqiqə paparaçı tutur. Ayan qırıb dönənə göstərdi. Qırıb şey bitər ki, o blokirovkadan çıxartdın. Kamera şey o tərəfə, bu tərəfə çevirə-çevirə. Belə, hər dəqiqə çevirəsən, şey lazım olan tərəflər işləsin. Çünki ekran yarı tərəf işləmir. Sizə bəlkə maraqlı gəlir, bura gəlmişəm, diyetam pozulub, pozulmayıb. İndi siz fikirləşin də, dünən az qala yarım kilo armud yemişəm. Böyəndə indi də 3 dənə ərzin qoymuşam yeməyə, amma qəşəkdir, çıxırır. Bunlar biraz da balaca olsaydılar, bunların bir dəbə pişirməyə qəşək olardı. Hə, o böyünləri, heç böyünləri gedəcəm, qəşək kebab yiyəcəm, doyumcam. Böyünləri diyetə onsuz olmayacaq. Biz evdən çıxdıq, gedirik Pərvanə xalacına. Birdən baxdım ki, kamera zaryatkası qutarıb. Tez qaçdım götürüm, dedim. Heç onu orada da zaryatkan hesabını vuluq, yarım çıxalmaz. Onun başını qatmaq olar. Açarım var. Bak, izi gülür. Bir paket çıkarladı. Ya, ya da arxeyindir ki, koyur. Ayakkabılarımızı bence çıxadıq yere koyaq. Yekarlar da mı getirdik? Yekarlar getirdik de işiz maşına girer. Makarama girmeyin ya. Maşınlar yekarlar. Bir şey yok. Biraz bu trox. Biz gələn kimi mangalımızı tez hazırlayırıq. Sən nə yana cəmat darıxıb? Salam. Deyiblər xala yaxşı gördük, darıxmışdıq. Sənlə çoxlu videolar çıxırlar. Bunları özlərin geçib veriblər bura 5 etkiyə. Değil mi onlara? Janko, sen burada ne yiyorsun? He? Ne yiyorsun? Şılık eliysen sen orada. Yok. İlham güzel. Ver bana. Olmaz ne yapas. Kara kırmızı kebabı birinci otta edeyek. Sonra. Ayol yiyeyim öyle mi? Şişte demek, çözde demek istersen ne diye? Ya. Hala lazım da. Küstü məni boğdu. Yazıq pişiyin başını gizəlləndirəsiz. Hədə Pərvanə xala mən olmayanda söz verir ki, gəl bura. Ama istəyirsən belə sevindirir də. Lamiyə də sevindirir, 200 kilometr gəlir, nə yuxava, nə bir şey.
Siz harada da durun, tüştüm mənim üzümə. Tərəyinə də bizə indi samovar çay dəmləyəcək. Nataşa bizə samovar çay dəmləyəcək. Görürsünüz, Nataşa olsaydı samovarın nə olduğunu, samovar çayın nə olduğunu bilməyəcəkdi. No, taxta sözlərdən biraz götürün. Oğurların oxan sözündən gətirin. Gətirdim, oxan həmişə hazır vardı, atdan deyir. Sonra başlayırız. Sərək adı, apanını qoyuruz. Nataşa saldı samavarını, qaynatmağa qoydu. Nataşa da tənənədir. Nataşa qoydu onları. Ya bir şişəli ya indi bunları. Aa, o başqa şeydir, o quyruq dəyər, o ciyardır. O ciyarı kəsəcək, orada o şişə basasan, sonra o yaz, haranı çəkirəm. O pərdəsinin üstünə doluyasan şişin üstündə, elə bir şey deyəsən. Amma bunları arasında quyruq varsa, quyruqları sal şişlərin arasında. Yaxşı, özüm gedin, sağsız çıxma. Çaşlı yağış da indi başladı. Yavaş yavaş artıq. Bizim kebabımız ama biberlerimizi ayrı koyduk. Uşaqlar yesə ac olmaz. Yağışa da düşdük. Qaraj var, apardı, mangalı qoyduq qaraja ki, yağış yağmasın üstünə. Saat 3-ə kimi deyib yağışı, amma mən elə gəlir ki, tez yağıb, tez kəsən yağışdır. Samovarda soğubun altına Nataşa. Bizə qoydular, biz pişirdik. Pişirənlər yorulub, gedib çay içməyə. Amma 6-2-dir. Əsas kebabı necə pişir, öyrə. Köz o tərəfdə güclüdür, biraz o tərəfə çevirirsən. Bax belə. Yağış yağırdı deyək, girdik qaraja. İndi qarajdan da hata çıxatmaq. Yəni, burada pişirilir. Yağış yağır, yağış yağıb, ya daha doğrusu istifadə. Bayaq var bir yağışa düşmüşdük, mən göstərmişdim sizə. Yağış idi, su idi. Nurayinə xanım deyir ki, gedək, gezək. Sizə buraları göstərmək istəyir. Amma hər yer sudur. Bu da mən elə yollara apar ki, evə qayıdıb gələmə biraz uzun çəkir. Onun cürədə risk eləyib çıxmıram. Yemişik hələ bir tərəfdə məhz qalıb. Zəmişqan da istəyirik qalxıb, onlar da orada qalıb məhz. Belə.
Bizim bu cincinimiz bitti. Bizi ev yolu görsən de. Gedirik. Zəmiz çünkü ne hoşladı. Ala, ay, ala. Konfeti gəlir. Sən bir mıyarını alıp benim ədişi. Ne soğuktu? Baxın. Oy. Mən öyle bunu axtardım. Necə olasın? Can can. Onunla başlayırsan. Bana. Biz eve gelmişiz, uşaqlar həyatda oynayırlar. Geyib şey yığırlar, siliba, almaxara. Bu almaxara yığırlar, gözlər şimdi tam geçmişdi. Biz gelmişik, ama 3 saat demək olar gelmişik. Baş qarışır oraya bura. Uşaqlar da geldi, onlar da duşa girdi, bayağı onlar həyatda oynayırlar. Onlar da çıxdı. Bizdə də zəmişin də temperaturası yenib istəyib. Hələ ki, hər şey normaldır. Hələ ki, hər şey normal davam edir. İnşallah da belə davam edir. Baxın xəstəyə. Bax, xəstə dirçələndə belə olur. Görürsünüz? Bayaqdan hər yer karyatkada. Bu gəşəkcənə hallı-hallı uzanmışdı. Səzi də çıxmırdı. İndi... Dirçaldı başladı zamanda qanıb durmağa. Mən gəldim sakitçiliyə videomu sonlandırmağa, amma bir yaxşı ışıq tapsam yaxşı olar. Qabırda durum. Videomu sonlandırım, sağ olaşım. Amma bir bir şey eləmişim. Bir dənə qızı əncəllədim, çırıxdım. Deniz dalqası idi adı. Mən dedi, ad günümü təbrik edersen, kanalıma da deyersen abunə olarlar. Çox bağışda üzr istəyirəm. Əslində videoların vaxtı-vaxtına çəkilmədiyinə görə dedim, alınmaz yorumunu istəyirdim, sabitləyəm ki, öz ələmdə. Sabitləmək də rus dilində baş hərfləri, əncələməklə sabitləmənin baş hərfləri eynidir. Çırıxdım, zablokirovat elədim, zablokirovat eləməkdən, yəni əncəllədim. Bağışda, əgər eşidirsənsə, görürsənsə, həqiqətən də xahiş edirəm, yaz yenidir. Amma açdım sonra, mən belə başa düşürüm ki, açdım mən onu. Ona görə də yenə bağışlasın, əvvəldən onu deyim, sonra da sağ olaşım. İnşallah sevərək və bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun, səhər, inşallah görüşərik.